Nazirlər Kabinetinin xüsusi karantin rejimi dövründə Azərbaycan Respublikasının ərazisində fəaliyyət göstərən təhsil müəssisələrinin fəaliyyətinin təşkili ilə bağlı əlavə tədbirlər barədə qərarına və Təhsil Nazirliyinin müvafiq əmrinə əsasən fevralın 1-dən ölkə üzrə ümumi təhsil müəssisələrində ənənəvi tədris qismən davam etdirilir. Pandemiyada biz özümüzü necə qorumalıyıq? Maska taxmalıyıq, spirtlə dezinfeksiya edilməliyik. Sıxlıq olan yerlərə getməməliyik. Fevralın 22-sindən martın 10-na dək olan müddətdə ölkə ərazisində 4416 məktəb, 89223 sinifdə qismən ənənəvi tədris təşkil edilib. Ənənəvi tədris təşkil olunan məktəblərdən biri də Sumqayıt şəhər 25 nömrəli tam orta məktəbdir. Məktəbin direktoru Mehdiqulu Aslanovun verdiyi məlumata görə təhsil ocağında karantin rejiminin qaydalarına ciddi şəkildə əməl olunur. Belə ki, tədris ocağının həyətində araları 1,5 metr olmaqla məsafə xətləri çəkilib. Dərsə davamiyyət cədvəlləri xüsusi qaydalara uyğun tənzimlənib. Müəllimlər üst süpəri və tibbi maskalarla təmin edilib. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.